Hazırda Şəkidə su kanalizasiya xətti çəkilişi ilə bağlı bir çox yerlərdə nəqliyyatın hərəkəti məhdudlaşdırılıb. Nəticədə sürücülər alternativ yol axtarmalı olur. Belə yollar isə bəzən yaşayış binalarının həyətindən keçir. Lakin təəssüflər olsun ki, Şəkidə sürücülər bu yollardan istifadə edə bilmir. Bunun səbəbləri müxtəlifdir. Səbəblərdən biri odur ki, əksər binaların girişi bu cür şlaqbaumlarla bağlıdır. Hələ bu azmış kimi şlaqbaum olmayan yerlərdə isə sakinlər həyət yanı sahəni zəbt edərək özlərinə ya hin yaxud da qaraj tikib və nəticədə şlaqbaum olmasa belə həmin ərazidən hər hansı avtomobilin keçməsi qeyri-mümkündür. Hasarlanmış və ya zəbt edilmiş bu cür yollar hadisə yerinə vaxtında çatmalı olan operativ nəqliyyat vasitələrinin də işini xeyli çətinləşdirir. Xüsusilə də Şəkidə kanalizasiya sistemi çəkildiyi üçün alternativ yollara ehtiyac duyulduğu bir vaxtda məsələ özünü daha çox biruzə verir. Elə olur ki, probka yaranır da, əlbəttə düzgündür, yox. Probka yaranır, meşaçılıq olur. Bir de görsən, getdiyin yolda nəsə bir iş gedir, alternativ yoldan istifadə edirsən. Baxırsan ki, orada da probka yaranır. Yox, düzgündür. Bu cür yolların əksər hallarda sadəcə bir tərəfi bağlı olur. Digər tərəfin bağlı olduğunu görməyən və alternativ yol kimi bina həyətlərindən istifadə etmək istəyən sürücülər yolun sonuna gəldikdə maniyə ilə üzləşir və geri qayıtmalı olurlar. Tərəfdən girib, o tərəfə çatanda dala qayıtmalı olur da. Bağlı olur. Açıq olsa yaxşı olar. Bina sakinləri isə yolu bağlamaq üçün haqlı səbəblər olduğunu iddia edir. Qoyulma səbəbi odur ki, bu bina bazarın böyründə yerləşir. Bu 6 bazar günləri burada qadınlar, uşaqlar düşə bilmir həyata maşın əlinə. Ona görə cəmaat öz hesabını yığıb şlaqbaum qoyur. Hər iki tərəfi açıq olan bina həyətlərində isə sürücüləri başqa sürpriz gözləyir. Bina sakinləri tərəfindən qanunsuz şəkildə zəbt edilmiş sahələr. Bəziləri bu sahələrdə özlərinə bağ salır, bəziləri isə toyuq ini tikir. Yaxud başqa bir məsələdə istifadə edir. Xüsusilə birinci mərtəbədə yaşayanlar tərəfindən tutulan bu yerlər, həmçinin digər bina sakinlərinin istirahət edə biləcəyi yaşıllıqları uşaqların əyləncə yerlərini də azaldır. Bu isə bəzi sakinlərin narazılığına səbəb olur. Düzgün deyil, ora həm üçündür. Birinci mərtəb üçün də öyle. Baxsan, hər kəs elə bil, özünə məxsus kəsiddir. Tutundan uşaq bir dənə qopardıq yiyə bilir, ya bilmir meyvəsindən. Uşaq da həyətin uşağıdır. Məsələ ilə bağlı Şəki Mənzil İstismar sahəsindən isə bildirildi ki, sakinlər tərəfindən bağlanan və ya zəbt olunan ərazilər tamamilə qanunsuzdur və sökülməlidir. Binaların sakinlər tərəfindən həmin şlaqbaumlar qoyula bilər. Bu qabil ediləndir. Amma elə belə götürəndə, əlbəttə ki, bu düzgün deyil. Yəqin ki, bu vəkət hal olduğu üçün gələcəkdə bu işlərə baş verməsin, son qoylar. İctimai binaların həyətində öz başına hasarlama, mənzil haqqında qanunvericiliyə uyğun olaraq, bircə yaşayış qaydalarının kobud şəkildə pozulmasıdır. Buna yol verən şəxslər üçün qanunvericilikdə 8.000 manatdan 10.000 manata dək cərimə və ya 2 ilə dək azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulur. İlqar Eşəroğlu, Məmməd Məmmədov, Orxan Nəbzadə, Seymur Yusifov, Şəki.